Qarabağın Montenegrolu ulduzu Marko Yankovic klubdan gedə bilər. Yerli mediada yayılan məlumata görə 28 yaşlı yarım müdafiəçi Augsburg klubunun transfer hədəfinə çevrilib. Almanya təmsilçisinin rəhbərliyi Avropa Ligasında Qarabağ və Bayer arasında maçda Markonu izləyərək onun çıxışını bəyənib. Komandanın təmsilçilərindən biri isə Antalya'da Montenegro və Belarus yığmaları arasında yoldaşlıq görüşünə də yollanaraq yenidən Markonu izləyəcək. Bundesliga təmsilçisinin mövsümün sonunda Yankovic'in transferi ilə bağlı Qarabağa rəsmi təklif göndərəcəyi gözlənilir. Qeyd edək ki, 28 yaşlı Marko Yankovic 2022-ci ildən Qarabağda çıxış edir. 81 oyunda 6 gol vuran futbolçu ötən mövsüm Azərbaycan çempionatında qalib gəlib. Əlavə edək ki, 2016-cı ildən ölkəsinin əsas millisinə də dəvət olunan Marko 45 oyunda bir dəfə fərqlənib.